7 aylıq hamilə qadını ilan sancıb. Vəziyyəti kəskin ağırlaşan 23 yaşlı hamilə qadın Astafa rayonundan təbibin tabelindəki kliniki tibbi mərkəzin təcili və təxirə salmaz tibbi yardım şöbəsinə gətirilib. Dərhal xəstəyə zəruri ilkin tibbi yardım göstərilib, ilan zəhəri əleyhinə zərdab vurulub. Daha sonra xəstə mərkəzin toksikologiya şöbəsinə yerləşdirilib və paralel olaraq reanimasiya və ginekologiya şöbələrinin dəstəyi ilə pasientin intensiv müayinə və müalicəsi həyata keçirilib. Artıq pasientin vəziyyəti stabilləşib və həyatı təhlükəsi geridə qalıb. Hazırda toksikologiya şöbəsində müalicəsi davam etdirilən pasientin yaxın günlərdə ambulator müalicə üçün evə buraxılması planlaşdırılır.